Türkiyədə prezident seçkilərinin ikinci turu ilə əlaqədar olaraq Azərbaycandakı qardaş ölkənin vətəndaşları üçün səsvermə prosesinin təşkil ediləcəyi tarix məlum olub. Səsvermə prosesi 20-23 mayda olacaq. 3 gün davam edəcək proses Türkiyənin Bakıdakı səfirliyinin, eləcə də Gəncə və Naxçıvandakı baş konsulluğunun binasında təşkil olunacaq. Məlumata görə seçkilərdə ümumilikdə 6600-dən çox seçici iştirak edəcək.